həqiqətən ki, bu gün həqiqət parıldayacaq. Azadlıq əsasını, Birleşmiş Millətlər prinsipi və insan hüquqları üçün tərəf qalıb gələcək. Salam dostlar. Bu gün bildiyiniz kimi Azərbaycan Xalq Cümhuriyyətinin qurulduğu gündür. 28 may 1918-ci ildə Məmməd Əmin Rəsulzadə Azərbaycan xalq sümuniyyətini qurmuşdur. 1917-ci ildə Rusiyada baş vermiş fevral inqilabı nəticəsində Rusiyada çar imperiyası dəvr edildi. Ölkədə çarizm məzlum vəziyyətdə saldığı xalqların milli hərəkatı başlandı. 1918-ci il mayın 28-də Məmməd Əmin Rəsulzadənin başçılığı altında Azərbaycan Xalq Cümhuriyyəti 1918-1920-ci illərdə müsəlman şərqində ilk dünyəvi demokratik dövlət yaradıldı. Bu respublika azərbaycanlıların tarixi yaddaşında Azərbaycan dövlətçiliyinin ilk təcrübəsi kimi iz qoymuşdur amma tamamilə əsusa qorxan Azərbaycan Xalq Cümhuriyyəti Tuş və İslam dünyasında ilk parlamentli respublika və ilk demokratik hüququlu və dünyəvi dövlət nümunəsi idi.